Nəsimi rayonunda yol nəqliyyat hadisəsi zamanı bir nəfər xəsarət alıb. Oxuac xəbər verir ki, qəza 4-cü mikrorayon Hüseyn Seyidzadə küçəsində baş verib. Belə ki, Tofiq Əliyev idarə etdiyi Fiat Doblo markalı nəqliyyat vasitəsi ilə müəyyən edilmiş hissədən əsas yola çıxmaq istəyərkən, bu zaman əks istiqamətdən yüksək sürətlə gələn Opel markalı avtomobil ona çırpılıb. Zərbənin gücündən Fiat Doblo aşaraq kənarda hərəkətsiz vəziyyətdə dayanan Kia markalı avtomobilin üzərinə düşüb. Qəza zamanı Fiatın sürücüsü Əliyev xəsarət alıb. Hadisə yerində Nəsimi rayonu polis idarəsinin tədqiqatçıları araşdırma aparır.